لا إله إلا الله محمد رسول الله عليه صلاة الله وآله والأحبة لا إله إلا الله. بسم الله الرحمن الرحيم. Bütün dünyada qadın mövzusu hal-hazırda ön plandadır. O cümlədən Gürcüstan Respublikasında da qadın mövzusu ön plandadır. Və buna görə də biz İslam dini ilə bu mövzuları əlaqələndirmək istəyirik və qadınların hüquqlarının İslam dinində nə cür olmasını bəyan etmək istəyirik. Ümumiyyətlə, qadınlar barəsində, İslamın qadına verdiyi dəyər barəsində danışmaq istəyirik. Və görək Quran qadınlar barəsində nə nəzər iləri sürür və nə söylər. Quran-ı Kərimdə buyurulur ki, kişilərin qadınlar üzərində haqları olduğu kimi, qadınların da kişilər üzərində haqları vardır. Bu Quranın müxtəlif ayə və surələrində qadınlar haqqında bir çox ayələr gəlmişdir. Hətta Nisa surəsini, Mücadilə surəsini və Müntəhinə surəsini buna misal gətirmək olar. O cümlədən məsumlarımızın hədislərində də qadınlar haqqında buyurulmuşdur ki, Həzrəti Muhammed buyurmuşdur ki, ən yaxşı müsəlman xanımı ilə və ailəsi ilə, övladları ilə yaxşı rəftar edən müsəlmandır və o cümlədən mən də bu əhli ilə ən yaxşı rəftar edənlərdənəm. Və ailəsinin hüquqlarını pozan şəxs Allahın rəhmətindən uzaqdır. Yenə Peyğəmbərimiz buyurub ki, xanımlarınızı incitməyin, onlar Allah Taala'nın sizə olan əmanətidir. O cümlədən Peyğəmbərimiz qadına o qədər dəyər vermişdir ki, son vida həccində belə kişilərə qadınları tapşırmışdır və yenə buyurmuşdur ki, qadınlar sizin üçün Allahın əmanətidir və onlara qarşı yumuşaq rəftar edin. Həzrət Fatimə Zəhra Salamullah Əleyhanın da qadınlar haqqında hədisi vardır ki, sizin ən yaxşılarınız cəmaatla mülayim və mehriban olanınızdır. Ən dəyərləriniz isə öz həyat yoldaşı ilə mehriban olanlarınızdır. Deməli, ictimaiyyətdə qadın dörd yerdə tanınmışdır. Birincisi qadın anadır, ikincisi bacıdır, qadın həyat yoldaşıdır və qadın qız övladlardır. Və bu barədə də İslamda bəzi hədislər deyilmişdir ki, analar haqqında hədislər mövcuddur. Cənnət anaların ayaqları altındadır. Qadın həyat yoldaşıdır. Bayaq qeyd elədik əlbəttə bu barədə hədisləri ki, Peyğəmbərimiz həyat yoldaşları ilə yaxşı davranmalı kişilərə tövsiyə etmişdir. O cümlədən qadın qız uşağıdır. Peyğəmbərimiz öz hədislərində buyurmuşdur ki, qız uşaqlarına atalar, analar ailədə daha üstün tutsunlar və hədiyə aldıqları zaman birinci onu qız övladlarına təqdim eləsinlər. O cümlədən Peyğəmbərimizin əxlaqına nəzər saldıqda görürük ki, Həzrəti Fatimə ilə rəftarı, davranışı çox üstün olmuşdur və səfərlərə gedəndə birinci xanımla görüşərdi və səfərlərdən qayıdanda da yenə Həzrət Zəhra ilə görüşərdi. Ən çox qlobal problemlərdən biri də qadın mövzusudur. Yəni, qadın mövzusuna baxanda, İslamda qadına baxanda ilk öncə tarixə nəzər salmalıyıq. Tarixə nəzər saldıqda isə İslamdan əvvəl də peyğəmbərlər olmuşdur və onların devirlərində, yəni peyğəmbərlər ən azı millətlərə göndərilirdi. Oralarda qadınlara işgəncə verilirdi. Peyğəmbərimizdən əvvəl, İslamdan əvvəl qadınlar qul kimi alınıb satılırdı. Qadın kişi hüququ bərabər deyildi. Kişilərin hüquqları yalnız yüksək idi. Qız uşaqları belə olanda kişilər biz küçəyə necə çıxacaq deyə düşünürdülər. Ona görə də qız uşaqlarını diri-diri torpağa basdırırdılar. Yəni, İslam gəldikdən sonra isə artıq bu qaydalar ortadan qalxmağa başladı. İslam gəldi, İslamın qaydalarına uyğun olaraq qadınların və kişilərin hüquqları bərabər oldu və cahiliyyə devri ortadan qalxmış oldu. İndiki bəzi ölkələrə də nəzər salsaq, həmçində Gürcüstanda da intiharların artması bizi bu mövzu ilə əlaqədar danışmağa vadar etmişdir. Keçmiş devirlərdə və cahiliyyə devrində İslamdan əvvəl qadınlar qul kimi alınıb satılırsa, qız uşaqları torpağa basdırılırsa, indi keçmiş devirdə cahili idilər. İndi isə müasir zamanadır, cahiliyyə devri ortadan qalxıbdır. Bəs indi qadınların hüquqları niyə birgə deyil? İndi qadınlar reklamlarda, bəzi şeylərdə istifadə olunur. Çünki artıq qadın hüquqlarının düzgün şəkildə
tərif edə bilmədiklərinə görə, yəni İslam'a görə qadın hüquqları tərif olunsa, heç bir problem də ortaya çıxmaz. Müasir zamanımızda qadınlara bəzi qaydaları insanlar özləri tərif etdiklərinə görə bəzi problemlər ortaya çıxır. Madəm ki, insanı Allah yaratdı və Allahın qoyduğu qaydalara uyğun olaraq hərəkət edilsə, İslam və sünnəyə uyğun olaraq hərəkət edilsə, bu problemlər ortadan qalxar. Nabat xanım çox gözəl bir mövzuya toxundu. Cahiliyyət dövründə qadına olan zülmlər barəsində qeyd etdi və bu vaxtı fürsət bilərək mən də istəyirəm ki, sizə çatdıram ki, hətta İslamın başlanğıcında da belə qadınlara zülm olundu. Buna misal olaraq, Süməyyə xanım İslamın ilk şəhid qadını da bunu göstərə bilərik və Peyğəmbərimiz bunun üçün həmişə mübarizə aparmışdır. O cümlədən məhərrəmlik ayını yaşayırıq və İmam Hüseyn əleyhissalamın öz ailəsi, övladları, qohumları, bacısı və hamısı onunla birlikdə həmin hadisədə iştirak elədilər Kərbəla hadisəsində və İslamda demək olar ki, ikinci ən dəhşətli görünmə zülüm Kərbəla faciəsi zamanı qadınlara olundu. Burada biz Həzrəti Zeynəbi qeyd edə bilərik ki, Həzrəti Zeynəbi salamullahi aleyhə nə qədər zülm elədilər və yaxud kiçik uşaqları qeyd edə bilərik, onların sırğalarını qulaqlarından Yezid əsgərləri sökürdülər, açırdılar, onlara qamçılar vururdular, yalın dəvələrin üstündə onları sürgünə aparırdılar və Həzrət Zeynəb salamullahi əleyhanın qardaşları, övladları şəhid oldular həmin vaxtı. Yəni, İslam tarixində ən böyük və ən dözülməz zülüm Həzrəti Zeynəbə, Həzrət Hüseynin ailəsinə oldu. O cümlədən Həzrət Peyğəmbərimizin qızına da tarixi nəzər saldıqda görürük ki, Həzrət Peyğəmbərin vəfatından sonra qızına da bir çox zülümlər edilmişdi. Peyğəmbərimiz və məsumlarımız həmişə qadın zorakılığına qarşı mübarizə aparmışlar. Lakin buna baxmayaraq, müsəlman dünyasında da bu zorakılıq hal-hazırda davam etməkdədir. Müasir zamanımızda qadın azaddır şüarını səsləndirirlər və bu qadın kişi hüquqlarının eyni olduğunu bildirirlər və Allah qatında da hüquqları bərabərdir, amma İslam bunu ədalətli bir şəkildə bu hüquqları yerinə yetirməyə çalışır. Allah qatında qadın və də kişi hüquqları bərabərdir, ibadət baxımından da bərabərdir. Allah təala onlara eyni bir şəkildə ibadət qılmışdır. Yalnız təqva baxımından üstün olanınız, təqva baxımından üstün olanlar Allah qatında daha dəyərlidir. Onun kişi və qadın olduğundan fərqi olmayaraq. Diqqət edilməli məsələ budur ki, insanlıq məqamında qadın və kişi fərqlənmir. Bəli, ruh cəhətdən də fərqlənmirlər. Lakin qadın və kişi fizioloji yöndən və psixoloji yöndən fərqləndirdikləri üçün İslam dini bu hüquqları, bu fərqləri təyin edib və Allah Taala öz yaratdığı bəndələrini hamıdan yaxşı, dəqiq tanıdığı üçün bu qanunları qoymuşdur və qadınla kişinin vəzifəsinin məsuliyyətini və fərqlərini müəyyən eləmişdir. İslam dini kişinin iqtisadiyyatı təmin etməsinə daha çox üstünlük verir və qadının yaşayışını kişi təmin etməlidir iqtisadi yönlərdən. Qadın isə evdə övladlarını tərbiyə etməsinə daha çox üstünlük verir. Bəs nə üçün belədir? Ona görə belədir ki, iqtisadi cəhətdən ailəni təmin etmək daha çətindir. Fizioloji qüvvə tələb edən işlərdir. Qadın isə zərif ruha, zərif əhval ruhiyyə malik olduğu üçün evdə övladları ilə daha çox vaxt keçirməlidir və ailə tərbiyəsi ilə məşğul olmalıdır. Ola bilsin ki, Allah Taala Quran-ı Kərimdə qadına cihadı vacib etməmişdir. Amma qadının cihadı Peyğəmbərimizin hədislərində də gəlib ki, öz ailəsinə, öz övladlarına xidmət etməsi, onları tərbiyə etməsi qadının cihadı. Əlbəttə, bizim bu sözümüz səhv anlaşılmasın. İslam dini qadının ictimai fəaliyyətinə də yer vermişdir və qadın ictimada öz mənliyini, şəxsiyyətini alçatmayan şəkildə olan işlərdən istifadə edə bilər. Qadına aid olan işlərdən istifadə edə bilər. Lakin bəzi işlər var ki, qadın mənliyinə, şəxsiyyətinə xələl gətirir.
Məsələn, müsəlman qadınların restoranlarda xidmətçi işləməsi və yaxud küçələrdə küçə süpürməsi və s. bu kimi işlər bir az qadın mənliyinə, qadın şəxsiyyətini aşağı gətirdikləri üçün İslam dinində bunlara yol verilməzdir. Qadın İslam dediyi çərçivədə, İslam deyən hüquqlara riayət etməklə, ictimaidə müxtəlif fəaliyyətlərlə məşğul olabilir. İntervinizdə və ya da Gürcistanda qadına qarşı zorakılıq, fiziki, qadına qarşı zorakılıq və fiziki baxımdan qadına şiddət artmaqdadır və son illərdə və son günlərdə Gürcistan dövlətində son dərəcə əlaqələndirən problemlərdən biri budur. Qadınlar intihara məruz qalırlar, nəyə görə intihar edirlər? Ailə mənşət zəminində baş verən şiddətlərdən dolayı qadınlar artıq intiharlara üst tuturlar. Tək qadınlar yox, gənclərdə də bu statistika göstərir ki, nə son günlərdə artıq intiharlar özünü irəliyə çıxmışdır və bu problem bir sıra fəsadlara yol açır və İslam belə bir zorakılığı qətiyyən qadağa qoymuşdur və düzgün qurulmayan ailələr İslama görə qurulsa, heç bir şiddət ortaya çıxmaz. Qadına qarşı zorakılıq deyəndə mən intiharı misal gətirdim. Nəyə görə misal gətirdim? Çünki son günlərdə aktual mövzulardan da biri intihar səbəbləridir. Bunda bir çox səbəblər vardır. Qadına qarşı zorakılıq deyəndə sadəcə intihar yox, qadınları fiziki işlərdə, ağır işlərdə işlətməkləri, onu döyülüb işgəncə eləmələri, qadınları ailə mənşət zənnində döyülmələr və uşaqlarının gözlərinin önündə yoldaşlar tərəfindən döyülmələri nəzərdə tutulur, yəni müxtəlif səbəbləri vardır. Nabat xanımın sözünə dəstək olaraq burada zorakılığın bir neçə səbəbini qeyd etmək istəyir ki, zorakılığın iqtisadi səbəbləri vardır, mentalitet səbəbləri vardır və ən çox törənilən zorakılıq isə ailə mənşət zəminində baş verir. İslamın qanunlarından təəssüflər olsun ki, örnək götürməyən cəmiyyətimiz bəzən İslamın kiçik yaşda uşaqları evləndirməsini önə çəkərək, həmin qanunu örnək götürərək öz qızlarını 13-14 yaşında evləndirirlər. Əlbəttə, tez evlilik də qadın zorakılığına səbəbdir. Ailə mənşət zəminində müxtəlif münaqişələrə səbəbdir. Lakin yaşlı nəsil və orta nəsil arasında da bu münaqişələrin doğduğunu və zorakılığın törəndiyini görürük. Deməli, İslam dinində evliliyin yaşı təkcə xronoloji yaş kimi götürülməmişdir. Xronoloji yaş bu deməkdir ki, ad günündən ad gününə insanın yaşı artır. İslam dinində həm bioloji, həm sosioloji, həm də psixoloji yöndən yaşlar nəzərə alınmışdır. Elə insanlar var ki, xronoloji və yaxud bioloji cəhətdən evliliyə hazır ola bilərlər. Lakin sosioloji və psixoloji cəhətdən o insan evliliyə hazır olmaya bilər. İnsan məktəbi qutardıqdan sonra müasir zamanın tələblərinə uyğun olaraq təbiidir ki, universitet oxumalı və yaxud bir sənət sahibi olmalıdır ki, gələcəkdə öz ailəsini təmin edə bilsin. Və yaxud evlənən gənc qız öz övladını tərbiyə edə bilməlidir və bilməlidir ki, ana olmağa hazır olmalıdır. Gənc oğlan ata olmağa hazır olmalıdır. Və psixoloji yöndən, ruhi cəhətdən ailəsini təmin etməyi bacarmalıdırlar, övladları tərbiyə eləməlidirlər. Lakin xronoloji və bioloji yaşla evlənənlərin cəmiyyətimizdə sosioloji və psixoloji yetkinliyi nəzərə almadan, yəni insanın əqli və ruhi düşüncələrini nəzərə almadan gəncləri evləndirirlər və həmin cütlüklər arasında müxtəlif ailə münaqişələri baş verir və bunun səbəbində də zorakılıqlar törədir. Mən də Yəni xanımın sözünə qüvvət olaraq demək istəyirəm ki, ailənin bəzi xoşbəxt olmasının səbəbləri və bədbəxt olmasının səbəblərindən bir neçəsini misal gətirəcəyik. Ailənin xoşbəxt olmasının səbəblərindən biri də odur ki, azad şəkildə seçim eləməsi, hər iki tərəfin anlayışlı olması, İslam qaydalarına, İslam mentalitetinə uyğun olaraq ailə qurması və evləndikdən sonra da bir-birini anlayışlı şəkildə hörmət, sevgi, vəfa və sədaqətli olmalarına olmalarıdır. Yəni ki, bunlar demək istəyirəm.
ailənin bədbəxtliyinin səbəbləri də bir neçəsini misal gətirə bilərik. Yəni, erkən nikah da tutulur, amma əsas cahillik olaraq nəzərdə tutulur, anlaşılmamazlıq, hər iki tərəfin azad seçim eləməməsi, bayaq xoşbəxtliyin səbəblərinin tam əksi olaraq bunları da fikirləşsək, bunlar nəzərdə tutulur. Yəni, səhv addımlar, bir-birini, qarşı tərəfin bir-birini anlamaması, bir-birinə hörmət, sevgi göstərməməsi bu səbəbləri ortaya çıxarır. Əlbəttə, gənc ailələrdə, təcrübəsiz ailələrdə küsürlüklərin, dava-dalaşların baş verməsi normal bir hadisədir, normal bir haldır. Lakin hər iki tərəf bir-birinin səhvlərinə göz yummaqla, güzəşt eləməklə və səbirlə bu məsələni birinci ailə içində həll etməlidirlər. Və bu məsələlərin həllinə öz gücləri çatmasa, valideynlər onlara dəstək olmalıdırlar, dostlar onlara dəstək olmalıdırlar. Lakin təəssüflə qeyd eləməliyik ki, valideynlər bu işi həll etməkdənsə, valideyni oğlan tərəfinə, qız valideyni isə qızın tərəfinə çıxdıqlarına görə də ailələrdə müxtəlif münaqişələr baş verir və bunun nəticəsində də gənc ailələr dağılır. İslamda nümunəvi qadınların olması bunu göstərir ki, ideal qadın vardır və... Bəli, İslamda ideal qadınlar mövcuddurlar. Yəni, ideal qadın görək hansı xüsusiyyətlərə malik olmalıdır. Birinci növbədə ideal qadın dindar olmalıdır. Yəni, dindar qadın həmişə bütün çətinliklərdə də ailəsini qoruyub saxlayar və qadın həyalı olmalıdır. Təqvalı olmalıdır, elmli olmalıdır. Yəni, ideal qadın ağıllı və təmkinli olmalıdır, ən əsası səbir göstərməlidir. Və İslamda nümunəvi qadınlara baxdıqda isə ideal qadının olması bunu əsas göstərir. Yəni, qadın ailədə həmçinin fədakarlıq eləməyi bacarmalıdır. Və bir qadın fədakar olmasa, ideal da ola bilməz. Biz bu mövzumuzda qadının problemlərinə toxunduq və ya da qadınlarla bağlı proqram hazırladıq. Bu qadınla bağlı bir çox məsələlər vardır. Bunu bir neçə saatda danışıb bitirmək olmaz. Qadın mövzusu aktual bir mövzu olduğu üçün, geniş bir mövzu olduğu üçün əlbəttə bunu bir verilişin çərçivəsində, bir proqramın çərçivəsində hər bir problemi deyə bilmərik və inşallah gələn görüşlərimizdə bu problemlərin müəyyənlərini deyib həll etməyə çalışacağıq. La ilahe illallah Muhammedun